Qarabağ müharibəsinin sonuna cəmi bir neçə həftə qalıb. Əgər Azərbaycan ordusu təzyiq göstərməyə davam edərsə, Ermənistan kapitulyasiya elan edəcək. Axaras xəbər verir ki, bu barədə Ukraynalı hərbi ekspert Yuri Padalyaka öz YouTube kanalında bildirib. Onun sözlərinə görə, hazırda Ermənistanın böyük itkiləri var. Stat. Son bir neçə gündə qızğın döyüşlər gedir. İtkilərin statistikası dərc edilsə, Ermənistan əhalisi dəhşətə gələcək. Statın sonu. Qeyd edək ki, Ermənistan Müdafiə Nazirliyi müharibə başlayandan bəri hər gün itkilərdən bəzilərinin adlarını elan edirdi. Bu siyahı reallığı əks etdirməsə də, Ermənistan Müdafiə Nazirliyi bunu əllərində olan və tanınan meyitlərə görə elan etdiyi açıqlayırdı. Artıq 4 gündür ki, Ermənistan ümumiyyətlə itkilərini elan etmir. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.